Hamımız ictimai yerlərdə olan tualetlərin necə natəmiz olduğunu bilirik. Məcburən belə tualetlərdən istifadə edən adamların əksəriyyəti isə ünitəzə oturarkən onun üstünə tualet kağızı sərir və otururlar. Bu üsuldan ictimai yerlərin tualetlərində bir çox insanlar istifadə edir. Mütəxəssislər isə bunun da düzgün olmadığını söyləyirlər. Onlar ünitəzin üstündə olan mikrobların asanlıqla salfetkadan bizim dərimizə girdiklərini söyləyirlər. Mütəxəssislər ictimai tualetdən istifadə etdikdə ünitəzə tualet kağızı və ya salfet salıb oturan insanlara diqqətli olmağı məsləhət bilir və bacardıqları qədər belə tualetlərdən uzaq durmağı tövsiyə edir. Mütəxəssislər hətta ictimai tualetlərdən istifadə edən insanlara oradakı tualet kağızlarından və salfetlərdən istifadə etməyi məsləhət bilmir.